Beynəlxalq Yer Kürəsi Günü çərçivəsində həyata keçirilən tədbir Lənkəranın Nərmanabad qəsəbəsi, Aşağı Nüvədi və Süstəmurdov kəndlərini əhatə edib. Dövlət Turizm Agentliyinin təşəbbüsü və Amerika Beynəlxalq İnkişaf Agentliyinin birgə dəstəyi ilə baş tutan tədbir zamanı ekologiyanın təbliği və ətraf mühitin qorunması barədə məlumatlılığı artırmaq məqsədi ilə seçilən ərazilərdə maarifləndirmə lövhələri yerləşdirilib. Tədbir çərçivəsində əvvəlcədən seçilmiş turistik məkanlarda USAID-in təşəbbüsü ilə təşkil olunmuş iri həcmli tullantı konteynerləri yerləşdiriləcək. O cümlədən ekoloji, təbliğat və ətraf mühitin müdafiəsi maarifləndirici lövhələr quraşdırılacaqdır. Təmizlik aksiyasının məqsədi həmçinin ziyarətçiləri təmizliyə riayət etməyə təşviq etmək, təbiət abidəsinin əhəmiyyətini sakinlərə və turistlərə çatdırmaq, xarici və yerli turistlərin ərazidə hərəkətini asanlaşdırmaqdır. Lənkəranda turizmin inkişaf etdirilməsi üçün çoxlu potensial və resurslar var. Biz Turizm Agentliyi və İqtisadi İnkişaf Nazirliyi ilə əməkdaşlıq eləyib, bu bölgəni turistik bir zonaya çevirməyə çalışırıq. Amma bununla yanaşı, biz bu bölgənin kənd təsərrüfatı sahəsinin bölgəsi olaraq inkişafı üçün çalışırıq. Müxtəlif dövlət və özəl təşkilatları təmsil edən gənc könüllülər ekoloji aktivliyi təşviq etmək və turizm məkanlarının abadlaşdırılmasına dəstək vermək üçün tullantıların toplanmasında iştirak ediblər. Təmizlik və maarifləndirmə tədbiri sabah da davam edəcək və mütəmadi olaraq təşkil olunacaq.